Adım Kərimzadə Rüstəm Fuadoğlu. Hazırda danışacağımız mövzular fəaliyyətimlə bağlı olub. 2012-ci ildə yaratdığım Elit Akademi şirkəti ilə bağlıdır. 2012-ci ildə Azərbaycandakı təhsil sahəsindəki boşluğa görərək bu sahədə fəaliyyət göstərmək qərarına gəlmişik və həmin Xaricdə Təhsil Şirkəti olaraq Kariyer Mərkəzi Beynəlxalq Elit Akademini qurmuşuq. Həmin ildən 2018-ci ilə qədər Azərbaycandakı və Türk ölkələrindəki gənclərə 5000-ə yaxın müraciətçiyə xidmət eləmiş və onların Türkiyədə ali təhsil almalarına nail olmuşuq. 2018-ci ildə isə şirkətimiz daha da geniş inkişaf edərək başqa ölkələrə də sirayət etmişdir. Həmin bu dövrdə Azərbaycanda olan özünə təhsil monopolisti deyən Sona Vəliyevə gəlinən maraq toqquşmasına səbəb olmuşuq kasbi liseyləri ilə. Həmin liseylərin o vaxtki rəhbərliyi və onların dövlətdəki gücü bizim şirkətin müəyyən fəaliyyət imkanlarının qarşısını almışdı. Ona görə də bizim şirkətimizə qarşı ittihamlar sürülərək mediada, yəni onların əlində olan mediada, yəni Oğlu Şamxal Həsənov vasitəsilə idarə olunan Xəzər televiziyasında işıqlandırılmış sifarişli olaraq bir xəbər paylaşılmışdır. Həmin xəbər əsasən də cinayət işi başlanmış və öyrədilmiş bir neçə insan vasitəsilə şirkətimizin də əsasən rəhbəri olduğum mən əsasız yerə məsuliyyətə cəlb olmuşam. Beynəlxalq axtarışa verilməyimə baxmayaraq Azərbaycana öz mövcud istəyimlə gəlmişəm 2019-cu ildə. Həmin ildə də, elə gəldiyim gündə də 28 may 2019-cu ildə də Heydəliyev Hava Limanında qanunsuz olaraq həbs olunmuşam. Həbs olunduğum gündən etibarən işim qərəzdə aparılıb cinayət işim və təxminən 7 aya yaxın həbsdə olduğum müddətdə görüş və telefonlarım bağlanıb ki, həqiqətlər üzə çıxmasın. Ardından iş bağlanıb məhkəməyə ağır maddələrlə verildikdən sonra Bakı Ağır Cinayətlər Məhkəməsində təxminən 36-37 dənə məhkəmə iclası keçirilib və mənə ittiham olunan bütün məsələlərə aydınlıq gətirilib. Sadəcə olaraq heç bir sübut olmadığına görə 1 il 10 ay müddətinə keçən istintaq müddətinin nəticəsində mənə 2 il müddətinə cəza verilib, hansı ki, bu cəzanın heç bir əsası yoxdur, hüquqi əsası yoxdur. Hüquqi bilən adamlar istənilən çərçivədə məhkəmə iclas protokolları ilə tanış olub bu məsələni öyrənə bilərlər. Həmin qərardan məhkəməyə şikayət eləmişik, apellyasiya məhkəməsinin üst məhkəməyə. Vəkilim Elçin Sadıqov vasitəsilə də bərabər bu mübarizə aparırıq. Mübarizəmizin səbəbi, istəyi, hədəfi odur ki, birinci növbədə mənə və şirkətimə işgüzar nüfuzuna və şəxsimə qarşı başlanmış bu qaralama kampaniyasının düzgün şəkildə obyektiv işıqlandırılması, mənə bəraət verilməsi, şirkətimizə mənə dəyən maddi mənəvi zərərin ödənilməsi və bu işi quranların məsuliyyətə cəlb olmasına ibarətdir. Bu işi quranların təbii ki, birinci növbədə ən başında duran insan Əli Həsənov, yoldaşı Sona Vəliyevə, oğulları, ailələrin bizneslərini müdafiə xarakterli və bizim şirkəti qaralama xarakterli paylaşımlara sifariş verən Şamxal Həsənov, ardından şirkətimizin öz içində onların əl aldıqları müstəntiqlər vasitəsindən əl aldıqları adamlar və təbii ki, bu işi qərəzli şəkildə, sifarişli şəkildə aparan müstəntiqlərdir. Bunların adları Nəsim Rayın müstəntiqi Ceyhun familiyasının. Hatırlaya bilmədim hazırda, korrupsiyadakı müstəntiq Nizat Orucu və şirkətin içindəki bunların öz əlaltıları, onların sifarişlərin həyata keçirən, yalandan şəhər böhtan ifadələr verən Bəxtiyar Nəzəfov, Yusif Novruzlu və Hikmət Məmmədovdur. Bu adamların da apellyasiya şikayətində cəzalanması, məsuliyyətə cəlb olunmasını istəmişik. Təbii ki, Ağır Cinayətlər Məhkəməsində də eyni istəklə çıxış eləmişdik, amma nə Sona Vəliyevanın, nə oğlu Şamxalı və yaxud da digər adı çəkilən şəxsləri məhkəməyə çağırıb dindirmədilər və onlara hüquqi qiymət vermədilər. İndi apellyasiya məhkəməsindən gözlədiyimiz odur ki, inşallah ki, məhkəmə istintaqı yenidən aparırlar və bu adını çəkdiyimiz şəxslər bir daha dəvət olunar məhkəməyə və həqiqətlər üzə çıxıb cəza almalı olan adamlar cəzasını alır, mükafat almalı olanlar da inşallah mükafatını alır. Biz şirkətimizi yenidən bərpa eləmişik hazırda.
fəaliyyətimizə davam edirik bütün çətinliklərə baxmayaraq. İş materiallarına baxdıqda, yəni məhkəmə hökmünə baxdıqda sizi təqsirli biliblər 2 il müddətinə. İşdə zərər çəkənlər, yəni sifarişli zərər çəkənlər də olsa, yəni onların məhkəmə ifadələri necə olub, yəni təsdiqini tapıbmı, o barədə nə deyə bilərsiniz? O barədə deyə bilərəm ki, iş üzrə zərər çəkən kimi tanınan 34 nəfər şəxs var idi. Həmin bu şəxslərin təxminən yarıdan çoxu sırf öyrədilmiş insanlar idi. Amma iş üzrə təxminən 8 nəfərə yaxın həqiqətən də zərər çəkmiş insan var idi. O zərər çəkmiş insanlar da bayaq adını çəkdiyim şirkətin daxilində işləyən 3 nəfər ki var idi, Bəxtiyar, Yusif, Hikmət. Onlar vasitəsilə zərər çəkiblər və onlar da müstəntiq olaraq elə başa düşülür ki, təbii ki, ortada müəyyən ciddi faktlar, argumentlər var ki, onlar rüşvət alıb onlardan, onlar məsuliyyətdən azad edib. Ona görə də onlar da işə atıblar müəyyən qədər mənim üstümə. Amma hər bir ehtimalda bu 3 il əvvəlki vəziyyət necə idisə, yəni heç bir zərər çəkən heç nə almamışsa, hazırda da eyni şəkildədir, heç bir zərər çəkən hələ də heç nə almayıb, istər dırnaqarası zərər çəkən, istərsə də həqiqətən də zərər çəkən insan. Bu həqiqi zərər çəkənlər, çəkənlərə dəymişsiz yan nə qədərdir? Orada təxminən o məbləğ 8 min kimi qiymətləndirilir, 7-8 min. O məbləği də çox maraqlı bir, yaxşı sual verdiniz, çox maraqlı bir epizodu nəzərinizə çatdırım ki, demək, istintaq idarəsi həmin adını çəkdiyim adamlardan pul alıb depozit hesabına qoyub, amma o adamları məsuliyyətə cəlb eləmir. Hazırda prokurorluğun depozit hesabında 15 min manat pul var zərər çəkənlərə yönlənilməsi üçün və həmin o pulda qoyan şəxslər olar, amma məsuliyyətə cəlb olunanmaq belə bir maraqlı situasiya var. Biz onsuz da həmin o həqiqi zərər çəkənlərin zərərinin ödənilməsi yönündə də apellyasiya da şikayətimizdə bildirmişik ki, zərər çəkənlərin zərərləri tam olaraq zərər verən adamlardan alınıb və onlara ödənilsin. Apellyasiya şikayətinin vəziyyəti nə yerdədir? Yəni iş icraata verilib, hakim təyin olunub, hansı səviyyədədir? Bəli, apellyasiya şikayətimiz bəli icraata qəbul olunub. Ramin Qaraqurbanının icraatındadır. Məsələn, Ramin mənim də yaxşı obyektiv hakimi kimi tanınır cəmiyyətdə, inşallah gələrdir. Amma hazırda həmin məhkəmə protokolları ilə tanış olmaqdan ötürü apellyasiya məhkəməsi həmin işi ağır cinayətlər məhkəməsinə geri qaytarıb. Mən hazırda protokollarla tanış olma mərhələsindəyəm. İnanıram ki, üzümüzə gələn 10-15 gün ərzində apellyasiya məhkəməsində açıq iclaslar başlayacaq, məhkəmə istintaqı başlayacaq. Bu işdə yəni tam bəraət almağınıza inanırsınız? Birincisi, yəni hər kəsin insanın daxili mühakiməsi var və öz vicdanı var. Mən öz daxili mühakiməmlə özümə bəraət verdiyimə görə buna tam olaraq inanıram. Allahın ədalətinə inanıram öncəlikdən. Sonra da ki, bir günahımız olmadığına görə haqqın nə vaxtsa öz yerini tapacağına tam əminəm. Bu işlərdə Əli Həsənov, onun həyat yoldaşı Suna Vəliyeva və digər şəxslərində adı hallanan digər məhkəmə prosesləri də var. Bəli. Yəni, onların bu işlə əlaqəsi varmı? Onları müəyyən işlərdə onlara da cəzalar verilib. O barədə məlumatınız varmı? Var məlumatım. Bəli, onların maliyyə məsələlərlə bağlı olan məhkəmələr də var idi. Bizim tanış adamlarımız var idi. O insanların ümumiyyətlə dövlətin gücündən sui-istifadə eləyərək özündən balaca olan fiqurları və yaxud da özündən balaca olan iş fəaliyyəti çərçivəsində olan insanları maraq dairələrindən çıxartmaq üçün güclərindən sui-istifadə elədikləri hamıya bəllidir. Həmin o işlədikləri dövrdə də onların işləmə prinsipi o idi ki, qaralama kampaniyası elə, sonra prokurorluğa məlumat ötür, cinayət işi açdır və bunları bazardan çıxart. Yəni, yoldaşı Sona xanım da onsuz da bilinir ki, təhsil monopolistliyi üçün iddialı idi. Amma şükür Allah ki, o iddiası təmin olmadı, Allah onlara layiqli cəzanı verdi. Amma qanun qarşısında da onların məsuliyyəti cəlb olunub cəzalanmasın. Təbii ki, mən və məhkəmə nə qədər adam istəyir bunu. Apellyasiya məhkəməsi qərarı qüvvədə saxlasa, yəqin ki, Ali Məhkəməyə müraciət edəcəksiniz. Və bundan sonraki planlarınız nədir? Yəni, haqqımızı axıra kimi axtaracaq. İnanıram ki, bir problemlə üzləşməyəcək. İnanıram ki, apellyasiya istədiyimizə nail olacaq. Çünki əlimizdə kifayət qədər faktlar var. Hətta o zərər çəkən insanların bir neçəsinin artıq ərizələri də var ki, ərizə formalarında onlar qeyd edirlər ki, biz Kərimzadə Rüstəm Fuadoğlunu tanımırıq, bizi öyrədiblər, bizə təzyiqlər olunub və
və biz o ərizələri yazmaq məcburiyyətində qalmışıq. Həmin ərizələrdə qeyd olunur ki, biz Kərimzadə Rüstəm Fuadoğluna bəraət verilməsini istəyirik və bu işdə bu işin bu yerə gəlib çıxmağında məsuliyyətsizliyi eləyən məmurların hamısının cəzalanmasını istəyirik. Bunu zərər çəkənlər yazır. Yəni işin maraqlı tərəfi odur. Yəni zərər çəkənlər məndən şikayət eləmir. Zərər çəkənlər mənə bəraət verilməsini istəyir. Hazırki vəziyyətdə İşdə qeyd etdiniz ki, 1 milyon 700 minə yaxın yəni şirkətə ziyan dəyib. Onunla bağlı ayrıca şikayət vermək fikriniz varmı, yoxsa? Mütləq. Demək, burada məsələ necədir? Bizim şirkətimizin, az əvvəldə bəhs elədim, Azərbaycandan xaricdə də fəaliyyəti var idi. Özbəkistan, Qazaxıstan, Qırğızistan, İraqda, Kərkük, yəni türk torpaqlarında. Bu məsələni Azərbaycanda bu səviyyəyə gətirib çıxartmasaydılar, mən beynəlxalq axtarışa verib fəaliyyətimi dondurmasaydılar, məni türmədə saxlayıb telefonumu görüşmək bağlamasaydılar, şirkət davamlı inkişaf olaraq artacaqdı, bəlkə də 1 milyon 700 yox, bəlkə də 17 milyonluq sərmayə malik olacaqdı. Amma nə yazıq ki, nə yazıq ki, bu Azərbaycandakı məmur sistemi buna imkan vermədi. Ola bilər ki, mən gəncəm, ali təhsilliyəm, amma müəyyən dairələrlə bir yerdə işləmirəm deyə haradasa qabağıma çıxan maniyələr var. İnşallah bu məsələlər düzəlməlidir. Elə bu ictimaiyyətin köməkliyi ilə, insanların köməyi ilə bu məsələlər düzəlməlidir. Nə vaxta qədər bu belə olar ki, gəli filan kəslə işləməlisən, bəhmən kəslə işləməlisən. Azad ölkədir, azad iqtisadi zonadır, bazar iqtisadiyyatıdır. İstənilən adam, istənilən adamla işləyə bilər, işləməyə də bilər. Əvvəlki müsahibələrimdən birində də qeyd eləmişdim ki, kosmopolitiyalar onsuz da bizə işləmə təklif eləmişdi. Biz onlarla işləməyi rədd elədiyimizə görə bu məsələlər bu yerlərə gəldi çıxdı. Yəni bunu da qeyd edeyim bu arada. Sonda sözünüz. Sonda sözüm odur ki, inşallah sosial ədalətli bir cəmiyyətdə yaşamaq istəyirik. Biz gənc olsaq da gələcəyi ümidli görürük. İnşallah Allahın izni ilə buna vicdanlı insanların sayəsində nail olacaq.